Seyyid-i Eşref Elevi vardı. Deyir, mən Misir'e sefer eləmişdim. Müminler eşidiblər bəlkə bunu. Misir'e de sefer eləmişdim. Bir dəmirçi dükkanının yanından keçirdim. Gördüm, bir dəmirçidir. Kürədə dəmir qızır, isinir neçə dərəcədə. Onu çıxardı, bu istədiyi formaya sala bilir. Kürəyə isə əlin salıb dəmiri çıxardırdı. Əlin salır, yanan dəmirdən yapışır, çəkir bir yanda, başlayır bunu döyüb düzəltməyə. Bu səhnəni mən gördüm, deyir, bunun pəncərəsindən, içəri daxil oldum. Tutdum əllərindən, ayırdım işindən onu. Dedim, səni and verirəm, bu kəraməti sənə verən Allaha. Məni dualarında yaddan çıxarma. Deyir, bu güldü. Dedi, yox, sən məni səhv saldın, övliyanan. Məndə kəramət ardan. Dedim, kişi, məni allatma. Bu iş ki sən görürsən, övliya Allah görər. Dedi, yaxşı, sən məndən əl çəkməyəcəksən, gəl qəziyyəni danışım sənə. Ayırdı məni, deyir, keçdik bu tərəfə. Dedi, elə bax, bu dükkanın içində idi bir gün. Allah sizi iffətimi yoxluya. Bir xanım gəldi içəri. Dedi, ehtiyacım var bir miqdar pula. Uşaqlarım acdı. Bu xanımın yanında təbii şeytan da gəlmişdi mənə vəsvəsə eləyə. Nəfsim də bir yandan. Dedim, xanım, bir şərtlə mən sənə köməkli eləyərəm. Əgər mənim istəyimə razılıq versin, mən sən istəyəni verəcəyəm. Bu xanım başını saldı aşağı, xəcalət çəkdi və çıxdı dükkanından. Bir neçə gün keçdi, deyir, bu hadisə yenə təkrarlandı. Bu xanım yenə daxil oldu dükkana. Dedi, sənə ad verirəm Allah'a, mənə necə imkanım var, kömək elə. Dedim, mən sənə şərtimi demişəm. Zahirən üzünün də gözəlliyi var, dedi bu xanımın. Məni elə o aldatmışdı. Bu dəfə də xanım xəcalətdən başını salar, çıxar dükkandan. Üçüncü dəfə gələndə xanım artıq bunun təklifinə hə deyib gəlmişdi. Dedi, boynu sunsun fələyin, acdıq, yoxsulluq məni sənin təklif və boyun əyməyə vadar elədi. Gəlmişəm. Amma bir şərtlə, mənə o pulu ver, mən əvvəl o yetim uşaqlar ki, qalıb evdə, həyat yoldaşım rəhmətə gedib, onların aparma azuqəsini verim, ondan sonra gəlim, sən deyənə razılıq verim. Deyir, getirdi, gəldi onun evinə, bir miqdar pul verdi, şərt kesti, vədələşdi ki, müəyyən vaxtdan sonra, bir neçə saatdan sonra, məsələn, günəş kölgəsinə qədər olandan sonra burada oldu. Xanım vədinə vəfa elədi, gəldi daxil çıxdı, girdi bunun evinə. Üzr istəyirəm, qapını bağladı, bu kişi yaxınlaşdı qapıya, qapını bağlaya, xanım dedi, bu həssas məqam idi, orada gəlir deyirdi, dedi, neynirsən? Dedi, qohum-qonşu gələr, açar qapını. Dedi, qohum-qonşudan həya eləsən, Allahdan həya eləmirsən. Ehtimal eləsən bir nəfər qapını yaça sənin bu çirkin işini görə, Allah sənə baxır. Dedi, innallaha yəxfiriz zunub. Ayə ilə təsəllüb edir. Dedi, Allah bağışlayandı, Allah mərhəmətlidir. Qoy, mən elə deyimi eləyim, tövbə eləyərəm. Üzr istəyən bu xanıma sarı bu addım attı. Yaxınlaşanda gördü xanım titriyir. Bu xanımın titrəməyindən sual elədi buna. Xanım, niyə titriyirsən? Dedi, axı, mən birinci dəfədir. Birinci dəfədir bu vəziyyətə düşmüşəm. Yenə sənə təkrar edirəm. Ehtiyacım məni boyun əydirdi sənin qabağında. Mən Allahımdan utanıram. O ki, sən deyirsən bağışlayacağım, mən utanıram. O işə girmək istəmirəm. Deyir, çəkildi kənara, dedi xanım, evdə neyim var, götür apar. Hamısını sənə bağışlayıram. Allah bağışlasın məni, səni evə salıb bu təklifi sənə elədiyimə görə. Xanım çıxdı, minnətdarlıq elədi bunun üçün, dua elədi bunun üçün. Bu kişi deyir, mən bu xanımı yola saldım, əyləşdim deyir. Bir növ bir yuxu gəldi mənə, mürgülədim deyir, özümdən getdim, yuxu gördüm. Gördüm bir hündür, məcər, çarşablı xanım gəldi, durdu yaxınımda, mənə salam verdi. Dedi, filan kəs,
O xanım ki bayaqları sənin evi tərk elədi, getdi və onu sən bıraxdın, mən o xanımın anasıyam. Dedim, xanım çox gözəl. O xanım kimlərdən idi ki? Və siz onun anasısınız deyirsiniz, xanım kimlərdən idi? Dedi, o xanım Əli qızı idi, Fatimənin qızı idi. O xanım seyyidə bir xanım idi, mən də onun anasıyam, gəlmişəm. Oğlum, gəlmişəm, sənin mükafatı sənə müjdə verim. Allah verib heç, onun müjdəsinə gəlmişəm. Nə müjdə? Dedi, Allahdan istəmişəm. Sənə hər iki dünyanın ateşin haram eləsin. Hər iki dünyanın ateşi səni yandırmasın. Deyir, ağa, bax o gündən sübh açıldı, mən gəldim yenə işimin başına. Əlimi belə elədim, hər dəfə dəyənlə qaçırdardım, gördüm əlim yanmır. Biraz da yaxınlaşdırdım, biraz da yaxınlaşdırdım, gördüm ateş mənim üçün sərindir. Od məni yandırmır. Bildim o iffət ki, mən həmən gün qorumuşam, Allahımdan həya eləmişəm və xanımı bağışlamışam. Allah